Bakı 2015 Avropa Oyunları Əməliyyat Komitəsi və Azərbaycan Güləş Federasiyası arasında memorandum imzalanıb. Anlaşmaya əsasən, aprel ayında güləş yarışları üzrə test turniri keçiriləcək. Azərbaycan Güləş Federasiyasının kubuk uğrunda beynəlxalq turnirdə yeniyetmə və gənc güləşçilər aprelin 16-dan 19-una dək Heydər Əliyev adına idman arenasında qüvvələrini sınayacaqlar. Yarışlar Avropa oyunlarına test xarakteri daşıyacaq. Memorandumun imzalama mərasimində Azərbaycan Güləş Federasiyasının birinci vitse prezidenti Namiq Əliyev, Federasiyanın baş katibi Əjdər Cəfərov və Bakı 2015 Avropa Oyunları Əməliyyat Komitəsinin korporativ direktoru Elçin Səfərov iştirak edirdi. Namiq Əliyev çıxışında hər il ənənəvi keçirilən Federasiya Kuboku yarışlarının bu dəfəki formatı fərqli olacağını bildirdi. Artıq bir sıra xarici ölkələr turnirdə iştirak etmək üçün müraciət ediblər. Yarışa 450-yə yaxın idmançının qatılacağı gözlənilir. Bu turnir Avropa oyunlarına hazırlaşmaq üçün bizə çox kömək olacaq. Federasiya Kuboku Dünya Güləşi Birliyinin mövcud qaydaları əsasında təşkil olunacaq və yarışda beynəlxalq qurum tərəfindən döşəklərə edilən rəng dəyişikliyi tətbiq olunacaq. Həmçinin yarışın mükafatlandırma mərasimi Bakı 2015-də olduğu kimi keçiriləcək. Namiq Əliyev belə deyib. Elçin Səfərov bu turnirin yenidən qurma işlərindən sonra Heydər Əliyev adına idman konsert kompleksində keçiriləcək ilk yarış olacağını vurğulayıb, qeyd edib ki, turnir hazırlıqların hansı səviyyədə olduğunu göstərəcək. Sonda tərəflər arasında memorandum imzalanıb.